Polşada 2003-cü ildə yaranan Uşaq İnkişaf Fondu Polşanın əyalətləri və böyük şəhərləri arasında məktəbə qədər təhsil fərqini aradan qaldırmaqla məşğul olurdu. Lakin Rusiya-Ukrayna müharibəsi başlayandan sonra onlar diqqəti xüsusilə uşaqların psixoloji problemlərinə tərəf yönəltdilər və yeni təhsil mərkəzi layihəsinə başladılar. Təhsil mərkəzləri Spinka adlandırılır. Polyak dilində Spinka sıxac, saç sıxacı, Ukrayna dilində isə arxa və ya oturacağın arxası deməkdir. Bu o deməkdir ki, spinkalar ailələr və icmaları bir arada tutur və onları qoruyur. Fevral ayında müharibədən sonra 0-6 yaş arası məktəb yaşına çatmış minlərlə uşaq təhsildən məhrum qalmışdı. Covid və hazırki müharibə şəraitli əlaqədar gələn bir çox uşaqlarda post-travmatik stres var. Onlar dağıdılmış sığınacaqlarda, bunkerlərdə məskunlaşmışlar. Və biz Ukraynadan gələn uşaqlara bunları nəzər alaraq təhsil veririk. Müharibədən sonra martda Kiyevdən Polşaya köçən Yuliya, apreldə uşaqlar üçün müəllim və tərbiyəçi kimi işləməyə başlayıb. Biz Polşada 100 spink açmağa tələsirik və tərbiyəçilər üçün təlim keçməyə başlamışıq. İndi bizim təlim keçdiyimiz 150 tərbiyəçi uşaqlarla işləyir. İkinci vacib nüans anaların Polşada olduqları müddətdə işləmək məsələsidir. Əgər onların uşaqları üçün təhlükəsiz yer yoxdursa, işləyə bilməzlər. Beləliklə, biz hər ikisini təmin edirik. Bununla anılar işləyə, yaşadıqları mənzilin pulunu ödəyə bilirlər. Bir sözlə bunu bacarırlar, çünki artıq anıların uşaqları üçün təhlükəsiz məkanları var. Sentyabrın 2-sində bu otaqda yenicə açıldığımız zaman bir qız valideynləri, anası və atası ilə bizə gəldi. Haradan gəldiklərini soruşdum. Xersondan dedilər. Onlar üçün Xersonu tərk etmək çox çətin idi. 4 gün yol getdilər. İşğal da onlara çox ağır gəlirdi. Evlərini tərk etmək istəmədikləri üçün çox uzun müddət qaçmaq istəmirdilər. Amma uşaq xatirinə təhlükəsizlik üçün doğma şəhəri tərk etməli oldular. Bu hekayə mənə çox təsir etdi. Bu qız bizə qrupun yaradılmasının ilk günündən gəlir. Biz əvvəlcədən onun çox hərəkətli, maraqlı bir qız olduğunu gördük və onun narahat olduğu aydın idi. Uşaqların da öz narahatlığı olur. Amma bu uşağımız dəyişib, daha sakitləşib və valideynlər də rahatladı. Onlar da dəyişdilər, daha sakitləşdilər, daha ünsiyyətçil oldular. Mən tərəqqi görürəm. Buna görə çox şadam. Jonathan Mills deyir ki, Polşa hökumətində qeydiyyatdan keçmiş 0-6 yaş arası 120 mindən çox Ukraynalı uşaq və daha 100 mindən çox qeydiyyatdan keçməmiş uşaq hesablamalarını nəzərə alsaq, görünür Spinka proqramlarımıza böyük tələbat var və bunu təmin etmək üçün müxtəlif təşkilatlarla qurduqları əməkdaşlıqların uşaqlara böyük töhfə verəcəyinə inanır. Nərmin Həsənova, Amerikanın səsi üçün.